Salam, axşamınız xeyir. Bu gün sizinlə 55-ci sınağımızın zəhnə baxacağıq. Bir çəndə 100 litr süd var. Südün 1/4 hissəsini, 100-ün 1/4-i 25 litr eləyir. 25 litri 5 litrlik qablara tökdük. 25-i 5-ə qaldım. 5 dənə qab lazımdır. 33 litrini 3 litrlik qablara tökdük. 33-ü böləndə 3-ə 11 dənə qab lazımdır. Qalanı 7 litrlik qablara tökük. 25-nə 33-ün cəmi el 58. 50, 100 dən 58 litrdən 58 litr çıxsaq yerdə 42 litr qaldı. 42 litri 7 litrlik qablara bölərsə 6 dənə qab lazımdır. Cəmi neçə qab lazımdır? 5, 11 və 6-nı toplayaq. 22. Qasımınla Zeynəbənin cəmi 120 manat pulu var. Qasımın pulu Zeynəbənin pulunun 3 mislidir. Zeynəbənin pulu x olsa, Qasımın pulu 3x. İkisinin birlikdə 120 manat pulu var. 3x + x = 120. 4x = 120 x = 30. Qasımın neçə manqulu var? Qasımın qulu 3x idi. 3 * 30-a vuracam. 90. Visual 80 kilometr yolun əvvəl 1/5-in getdi. 80-i 5-ə bölüb 1-ə vurun. 16 kilometr əvvəlcə gedib. Sonra deyir qalan yolun 80-dən 16 çıxıram, 64-dür. 1/2-in gedir. 64-ün 1/2-i 32 kilometrdir. Daha nəçə kilometr yol getməlidir? 16-nın 32-nin cəmi 48. 80 kilometrinin 48-ini gedib Nəse kilometrin getməyib, yəni qalıb 32 kilometr. Ədədin yüzlüklər mərtəbəsindəki rəqəmi 7 vahid azaldıq. 100-ü vururam 7-yə. 700 azaldıq, disin qabağına çıxıb mənfi. Onluqlar mərtəbəsindəki rəqəmi 3 vahid artırdılar. Onda 10-u vururam 3-ə, elə 30. 30 vahid artırdılar. -730-dan gəlirəm, elə -670. Yəni bir ədəd qabağına mənfi alınıbsa 670 vahid azalıb. Bir ədəd 670 vahid azalıbsa Deyir 7 belə dədə nəcis vahid azalıb. Onda 670-i vururam 7-yə. 0 9 4 yadda 46. 4690 vahid azalıb. Aşağıdakılardan hansında mötərizə götürülsə nəticə dəyişməz? Birincinin cavabı 30 - 10 20 / 2 10 eləyirik. Mötərizəni götürsəm 10-u 2-yə bölməliyəm 5. 30-dan 5 çıxanda 25 eləyir, 15 elə, 10 eləmir. 3 ilə 4-ün cəmi 7, 5-ə vursam 35 ediriz. Mövtezəni götürsəm 4-ü 5-ə vuracam, 20, üstə 3 kəlsəm 23 ediriz. B də deyil. Mövtezə ilə 15-i 5-ə böləcəm. 3, 20-dən 3 çıxacam 17. Mövtezəni götürsəm də yenə birinci bölmə olmalıdır. 15-i 5-ə böləcəm 3, 20-dən 3 çıxacam 17. C variantı. Saat 17:25-də yola çıxan avtobus növbəti gün səhər saat 08:15-də çatarsa, yolçuluk nə qədər saat davam edir? Əvvəlcə günün bitməsə görnə qədər qalıb. 24:00-da gün bitir. 24:00-ı belə yazmaq olar mı? 23:60. 23:60-dan 17:25-i çıxaq. Alacağıq 6 saat .35, dəqi. 35 dəqiqə. Bu gündən 6 saat 35 dəqiqə vaxt qalıb. Sabahçı gündən də 8 saat 15 dəqiqə. Bunları toplayaq. Olacaq 14 saat 50 dəqiqə. D variant. A bölcə bərabərdir F, qalıq 11 f = c/3 olarsa a-nın ən kiçik qiymətə qranzı fikr doğrudur. A-nın ən kiçik mətbəqə mə üçün c-yə ən kiçik qiymət verməliyik. Qalıq 11-dirsə c qalıq c bölənddir. Bölən qalıqdan böyük olmalıdır. 11-dən böyük ədədlərin amma ən kiçiyi 11-dən böyük ədədlərin ən kiçiyi 12-dir. C 12. C 12-ni çəkirəm sağ tərəfə. C-nin yerinə 12 qoyuram. f = 12/3. f eləyir 4. Deməli a-nı tapmaq üçün, məsul bölənəni tapmaq üçün böləni məatanam qismətə vurub üzərinə qalığı gəlmək lazımdır. Buradan da a = 48-üstü 11 gəlir 59. A haqqında hansı fikir doğrudur? Təhlikələr mərtəbəsindəki rəqəm, yəni 9, onluq mərtəbəsində duran rəqəmdən, yəni 5-dən 3 vahid böyükdür. Xeyr, 9, 5-dən 4 vahid böyükdür. A deyil. İki rəqəmli ən böyük sadə ədəddir. Xeyr, iki rəqəmli ən böyük sadə ədədi 97-dir. Bu da deyil. Rəqəmlərinin cəmi 5 ilə 9-un cəmi 14-dür. C bəndinə baxıram. Rəqəmlərin cəmi ən böyük rəqəmlə, ən böyük, rəqəmlə, ən böyük rəqəm 9dur. 14 9dan 5 vahid böyükdür. Bəli, 14dan 9 çıxanda 5 eləyirik. C doğrudur. D də yanlışdır çünki 6-ya burada qalıq 4 alınır. Xeyr, 59-u 6-ya böləndə qalıq 5 qalır. 9 dəfə 6 54, 59-dan 54 çıxanda qalıq 5 qalır. Bir ayaqqabını usta 12 dəqiqəyə, şagird 15 dəqiqə təmir edir. 2 usta ilə 6 şagird 3 saatda neçə ayaqqabı təmir edər? Usta 12 dəqiqəyə Bir ayaqqabını 12 dəqiqəyə düzəldir. Şagird 15 dəqiqəyə təmir edir. 2 usta ilə 6 şagird 3 saata. 3 saatımız əvvəlcə baxaq neçə dəqiqədir? 3 saatımız 180 dəqiqədir. 180 dəqiqə. Bir usta 12 dəqiqəyə bir ayaqqabı düzəldir. Bəs 180 dəqiqənsə düzəldir. 180-i bölürəm 12-yə. Bir usta 180 dəqiqəyə 30 ayaqqabı dəqiqə düzəldir. Bəs 2 usta, 12-ni vururam 30-a. 60 saat ka bu düzəldir. Şagird 15 dəqiqə bir rəqəbə düzəldir. Bəs 180 dəqiqə necə rəqəbə düzəldir? 180-i bölərəm 15-ə. Elə də 12 saat ka. Bəs 6 altı şagird 6-nı vururam 12-yə, 72. 132 bircə saniyə. Bir də baxaq. İki usta ilə alışaq 3 saatda. Deməli usta 1 saata usta bir usta 12 dəqiqə ayaqqabını 12 dəqiqə təmir eləyir. 1 saatda neçəsini təmir eləyir? Ayaqqabını usta 12 dəqiqə təmir eləyirsə, 1 saata 12 dəqiqəni 5-ə vuran da 1 saat edir. Onda 1 saatda 5 ayaqqabı düzəldir. Bəs 3 saata, hə, 180-i 1 e, saatda 5 ayaqqabı düzəldirsə, 3 saata 5 dəqiqə xizməti qalmış. 3 saata 5i vururam 3ə. Usta 15 ayaqqabı düzəldir. Şagird 15 dəqiqəyə 1 ayaqqabı düzəldir. Bəs 1 saata? 1 saat 15 dəqiqədən 4 dəfə çoxdur. Onda 1 saatda 4 ayaqqabı düzəldəcək. Şagird 1 saatda 4 ayaqqabı düzəldirsə, bəs onda bir şagird 1 sa saatda 4 ayaqqabı düzəldir. Bəs 3 saata 4-ü çağırıram. Şagird 12 ayaq qab düzəltdi. Bir usta 1 saatda 15 ayaq qab düzəldir. Bəs 2 usta onda 15-i vururam 2-yə, 30 ayaq qab. Bir şagird 1 saat 3 saatda 12 ayaq qab düzəldir. Bəs 6 şagird onda 6-nı vururam 12-yə, 72. 30-la 72-ni topsaq, cəmi 102 ayaq qab düzəldərlər. 1 kiloqramı burada D variantı idi 9-cu sualda 12. Bir şagird kiloqramı 5 manatdan alınan zeytunun kilosunu 8 manatdan sataraq 36 manat xeyir əldə edir. Aha. Deməli 1 kiloqramı 5 manatsa 5 manata aldım 3 8 manata satdım. 3 manat qazanır. 1 kilosunda 3 manat qazanır. Deməli 3 manat qazanmaq üçün 1 kiloqram satmalı 36 manat qazanmaq üçün x kiloqram satmalıdır. Transpoz çarpaz vursaq 3x = 30-u belə vuraq, 36-nı belə vuraq, 36. x = 12. 12 tapanlar düz tapıb. Cavab variantlarda yox idi. D variant düşməmişdi. 12 tapanlar düz tapıb. Onluqlar mərtəbəsi, təkliklər mərtəbəsindən 2 dəfə böyük olan, 2 rəqəmli olan 2 rəqəmli ədədlər üçün aşağıdakı ifadələrdən hansı doğrudur? Onluqlar mərtəbəsi təklik mərtəbəsindən 2 dəfə böyükdür. Tutaq ki 4 və 2 verim. 4 2-dən 2 dəfə böyükdür. Baxın, 6-ya bölünür. 2-yə bölünür, 3-ə bölünür, amma 9-a bölünmür. Digər simələrin başqası, tutaq ki, 21. 21 3-ə bölünür, 2-yə, 6-ya bölünmür. Ona cavab C variantı. Birincisini yoxlaya bilərsiniz. Baxın, tutaq təklik mərtəbəsi 3 olsa, 6, 4 olsa 2 dəfə böyük 8. 63, 84, 21, 42. Bu 4 ədədin hamısı Nə bölünür? 42 6-ya, 2-yə, 3-ə bölünə bilər. Amma 21 6-ya, 2-yə bölünmür, ancaq 3-ə bölünür. 63 də 3-ə bölünür, 84 də 3-ə bölünür. Deyəsən, müəllim, eee, təhli mərtəbəsində 5 versəm, onluq mərtəbəsi 10 olsun, onda bu üç rəqəmli oldu axı. Düzdür, yenə 3-ə bölünəcək, amma üç rəqəmli oldu. Cavab C variantı.